Dünən Baksel Arenada futbol üzrə Avro 2020-nin seçmə mərhələsi çərçivəsində keçirilən Azərbaycan-Slovakiya oyunu başa çatıb. 5-1 hesabı ilə Slovakiya millisi qalib gəlib. Baş tutan oyundan sonra milli yığmanın azərkeşləri stadionda affa istefa şüarları səsləndiriblər. İddialara görə 26 nəfər azərkeş affaya etirazını bildirdiyi üçün polis tərəfindən saxlanılaraq Nizami rayonunun 24-cü polis bölməsinə aparılıb. Sosial şəbəkələrdə isə affa istefa hashtag-i yüzlərlə insan tərəfindən paylaşılıb.